görünmür. Qohumları İsrailə köçdüyündən qadın tək yaşayır. Biz hamımız ona dərin hörmət bəsləyirik. Ancaq son günlər ümumiyyətlə həyətdə görünmür. Sizdən xahiş edir ki, bu gözəl insanın taleyi ilə maraqlanmasınız. Biz çox narahatıq. Cinayət təqibi yalnız müstəntiq, prokuror və qanunverici nəzərdə tutmuş şəxslərin üzərində deyil, həmçinin vətəndaş dözülməzliyini ifadə edən vətəndaşların üzərində də düşür. Belə ki, cinayət təqibini həyata keçirən orqanlar prosedural qanunvericiliyə uyğun olaraq öz funksional vəzifələrini yerinə yetirirlər. Müvafiq olaraq cinayət törətmiş şəxsin ifşa olunması, cinayətin açılması, məsuliyyətə cəlb olunması, ona ittiham olunması və s. məsələlərdə təbii ki, qanunvericinin tələblərinə uyğun olaraq funksional vəzifələrini yerinə yetirirlər. Amma bununla bərabər faktlar və zərurət onu göstərir ki, cəmiyyətin iştirakı da vacibdir. Yəni, çox hallarda vətəndaş dözülməzliyi və vətəndaş iştirakı bilavasitə cinayətlərin açılmasını gətirib çıxardı. Prokuror Azər Cəfərov ərizəni təkrar-təkrar nəzərdən keçirdi. Ayrı-ayrı sətirlərin altından qırmızı qələmlə xətt çəkdi. Telefonun dəstəyini qaldırıb qısaca göstəriş verdi. Əfqan yanıma gəlsin. Böyük müstəntiq, birinci dərəcəli hüquqşünas Əfqan Məmmədov ərizə ilə tanış oldu. Ərizə 1995-ci il oktyabrın 26-sında daxil olmuşdu. Əvvəlcə Blednovanın mənzilinin qapısı açıldı. Əməliyyatçılar orada şübhəli bir şey görmədilər. Mənzil nəzarət altına götürüldü. Vətəndaşların, qonşuların aktivliyi, onların daha həssas məsələyə yanaşması, qonşuluq münasibətlərinin öndə olması bu cinayətin açılmasını gətirib çıxartmışdır. Yəni, ilkin olaraq məlumatın verilməsi ilə artıq ipucu tapılmış və cinayətin açılmasına doğru müvafiq hərəkətlər edilmişdir, aparılmışdır. Bundan sonra iki versiya irəli sürüldü. Birincisi ola bilər ki, Yelizaveta Vasilyevna qonşulara heç nə demədən İsrailə gedib. Ancaq bu qadın qonşuları ilə çox mehriban idi. Hamı təsdiq elədi ki, o neçə illik qonşuları ilə görüşməmiş, heç vaxt xəbərsiz getməz. Bununla belə, viza və qeydiyyat idarəsinə sorğu göndərildi. Qurumdan rəsmi şəkildə bildirdilər ki, Blednovaya xarici ölkəyə getmək üçün heç bir sənəd verilməyib. O zaman ikinci versiya yoxlanıldı. Belə ki, Blednova ev möhtəkirliyinin qurbanı ola bilərdi. Möhtəkirlik nəinki qanunla qadağandı, həm də dində ən böyük günah sayılır. Nəhcül Bəlağədə Əli İbn Əbu Talibin maraqlı bir məktubu var. İmam Əli Misir valisinə yazır. Bəzi tacirlər və sənətkarlar alverdə həddindən artıq amansızdırlar. Onlar daha çox xeyir götürmək məqsədi ilə möhtəkirlik eləyər və mallara baha qiymət qoyarlar. Bu da xalq kütləsi üçün zərərli, rəhbərlər üçünsə eyb və rüsvayçılıqdır. Buna görə möhtəkirliyin qarşısını al. Çünki Allahın rəsulu onu qadağan eləmişdi. Döyüşdən qalib gələn dəstəni qarşılayan Peyğəmbərimiz onları təbrik etdiyindən sonra belə bir fikir söyləyir. Deyir, kiçik cihadda qalib gəldiniz. İndi əsas məsələ
böyük cihada qalib gəlməkdir. Soruşurlar, ya Resulallah, bu hansı cihaddır? Deyir, bu nəfsə qalib gəlmək cihadıdır. Nəfsə qalib gəlmək ən böyük cihaddır. Döyüşdə ölən olub, öldürülən olub, amma Peyğəmbərimiz nəfsə qalib gəlməyi oradakı qəhrəmanlıqdan üstün tutur. Baxışda olan bu cinayət hadisəsində məhz nəfsin rolu birinci dərəcədir. Bizim işimizdə söhbət gedən möhtəşirlik isə bundan da qorxulu və təhlükəlidir. Təsəvvür eləyin, hansısa əlaçsız, tənha bir qocanın köməksiz vəziyyətindən istifadə edirlər, onu aldadırlar, hansısa sənədə qol çəkdirib evini əlindən alırlar, özünü küçüyə atırlar, yaxud da qətl eləyirlər. Ona görə mənzil alqı-satqısı ilə məşğul olan bütün təşkilatlara tapşırıldı ki, bu qadının adı ilə bağlı hər hansı bir sənəd daxil olsa imzalamasınlar. Və yaxud kimsə müraciət eləsə, dərhal Binəqədi rayon prokurorluğuna məlumat versinlər. Və oradan maraqlı cəhət nədən ibarətdir? Həmin dövrdə ev alqı-satqısı ilə əlaqədar çoxlu cinayətlər baş verirdi. Və müstəntiqin məharəti, əməliyyatçıların məharəti ondan ibarətdir ki, mənzil istismar kontorlarına xəbər verirlər ki, bu sənədlə əgər sorğu daxil olsa bizə xəbər verir və işlə buradan açılır. Və budur peşəkarlıq. Mənzil istismar sahəsinə verilən göstəriş artıq qabaqlayıcı bir tədbir olur. Və gələcəkdə ora müraciət edən şəxs bilavasitə şübhə altına düşür. Və bu, belə deyək, istintaq taktikasına olan bir tələdir. Yəni, müstəntiq mütləq şəkildə cinayətin açılması üçün, cinayətkar şəxsin şəxsiyyətin müəyyənləşdirməsi üçün müxtəlif tələlər qurmalıdır. Və həmin tələlərin qurulma professionallığı cinayətlərin açılmasına gətirib çıxarır. Nəhayət, noyabrın 15-də mənzil istismar sahəsindən prokurorluğa telefon zəngi gəldi. Əməliyyat işçiləri dərhal yola düşdülər. Doğrudan da bir saat keçmədi ki, arayış almaq istəyənlər mənzil istismar sahəsinə gəldilər və yaxalandılar. Bunlar Əsmər Gözəlova və Əmir Əhmədov idi. Onların yaşadıkları evdə axtarış aparıldı. Çox axtarmaq lazım gəlmədi. Evdə Yelizaveta Vasilyevnanın sənədləri və şəxsi əşyaları tapıldı. Prokuror Azər Cəfərovun qərarına əsasən, Əfqan Məmmədovun rəhbərliyi ilə istintaq əməliyyat qrupu yaradıldı. Bu qəbirdə olan cinayətlərdə təkcə tamah və yaxud da məkirdə digər niyyətlər yox. Həmçinin burada bir sıra istedadlar olmalıdır ki, bu cinayətlər törədilsin. Bunlardan biri də aktorluq, müəyyən oyun qabiliyyətinin olunması, müəyyən planlaşdırmalardır ki, bunu da istinad edilən cinayətdə biz görürük. Görürük ki, cinayət törətmiş şəxslər planlı şəkildə, belə deyək, öncədən müəyyən qabaqlayıcı tədbirləri görmək şərti ilə cinayəti törətmişlər. Onların düşüncəsinə görə zərər çəkmiş şəxs kimsəsiz şəxsdir, onunla maraqlanan olmayacaqdır. Həmin cinayətin açılması üçün heç kim təşəbbüs göstərməyəcəkdir və ilk baxışdan həmin şəxsin belə deyək, xarici ölkə köçüb getməsi ehtimalı olduğundan düşünəcəklər ki, zərər çəkmiş şəxs xarici ölkəyə gedibdir və bu səbəbdən də ortalıqda yoxdur. Lakin onların ehtimalları özünü doğrultmadı. Qonşularla olan münasibəti cinayətin açılmasına gətirib çıxartdı və həmin qonşuların bir daha aktiv olması onu göstərdi ki, cinayətkarların niyyəti reallaşa bilmədi. We'll be right back.
İlk materialları səliqə ilə qovluğa yığan müstəntiq Əfqan Məmmədov qovluğun üz qabığına bu sözləri yazdı. 26.00 nömrəli cinayət işi. Noyabrın 17-sində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 94-cü maddəsinin 1-ci bəndi ilə cinayət işinin istintaqına başlanıldı. Prokurorluğun müstəntiqi, 2-ci dərəcəli hüquqşünas Fəxrəddin Məmmədov da istintaq əməliyyat qrupuna daxil edildi. Mən adətən prokurorlara peşəkar deməyin əleyhinəyəm mən. Prokuror çünki vəzifədir. Sambal demək lazımdır. Amma müstəntiqə peşəkar demək olar, çünki bu sənəddir. Orada hər iki müstəntiq, istintaq qrupunun rəhbəri Əfqan Məmmədov, istintaq qrupunun üzvü Fəxrəddin Məmmədov, onlar çox peşəkarcasına məsələyə yanaşıblar və Bledinovanın həyat tərzini öyrənirlər, dəqiqləşdirirlər və onun evinə kimin gəlib getdiyin müəyyən edirlər. Keçirilmiş ilk müşavirədə bu kişi və qadın kimdir sualına çox qısa və konkret cavablar tapıldı. Zalova 1965-ci ildə Bakıda, Əmir Əhmədov 1970-ci ildə Şəmkirdə anadan olub. Əzində Bledinovanın yaxın qonşularının demək olar hamısı ilə söhbət aparılmış, lazımi məlumatlar toplanılmışdı. Son zamanlar Yelizaveta Vasilyevanın evinə tez-tez bir qadının bəzən tək, bəzən də cavan bir kişi ilə gəldiyi müəyyən edilmişdi. Həmin şəxslərin Əsmər və Əmir olduqlarını güman eləməyə tam əsas var idi. Dindirmə zamanı Əsmərlə Əmir toplanmış dəlillər, həmçinin qonşuların onları tanıdıqları barədə ifadələr qarşısında tab gətirə bilmədilər və hər şeyi etiraf eləməyə məcbur oldular. İstintaq və məhkəmə materiallarına əsasən hadisənin gedişini dəqiq müəyyən eləmək mümkündür. Qısa müddətdə Əsmər bu kimsəsiz qadının qılığına girə bilmişdi. Ərdən bir ona azuqə alıb gətirir, ev eşiyi təmizləməkdə kömək eləyirdi. Zavallı qadın isə ona tam inanmışdı. Özünün yaxın adamı sayırdı. Bir gün Əsmər ona dənizə getməyi təklif edir. Aylar, illər boyu həyatdan kənara çıxmayan qadın bu təklifi sevinclə qarşılayır və Əmirlə Əsmərə qoşulub, oktyabrın 15-də onlarla dəniz kənarını gəzməyə, dəniz havası qəbul eləməyə gedir. Onlar şüvalana, Şimal Elektrik Stansiyasının yanındakı bağa gəlirlər. Əsmərin qohumunun bağı idi. Əmir qəfildən qoca qadını itələdi. Prokuror Azər Cəfərovun siyahısında xeyli adamın adı, familiyası var idi. Bakı böyük şəhərdir. Hər gün kimsə yoxa çıxır, kimsə öldürülür. Təbiidir ki, cinayətlərin hamısının üstünü tezli ilə açmaq mümkün olmur. Nə qədər səy göstərilsə də, qatılı tapmaq müşkül işə çevrilir. 94-95-ci illər hələ müstəqil dövlətimizin təzə-təzə möhkəmlənən dövrü idi. Təbii ki, zəif dövlətdə hüquq mühafizə işi də zəifdir. Çünki adətən insanlarda, mənim xatirimdədir, Sovet dövründə SSR-nin dağılması ərəfəsində və SSR-i dağılanda hamı günahlandırırdı hüquq-mühafizə orqanlarını. Xeyr, hüquq-mühafizə orqanlarının dövlət orqanları strukturunda bir yeri var. Dövlətin
belə demək mümkündürsə, zor gücünü həyata keçirən orqandır. Dövlətin özünün gücü yoxdursa, bu orqan necə onu həyata keçirəcək? Düzdür, 94-95-ci illər, 92-93-cü illər deyildi, amma yenə hələ də özbaşınalıq var idi. Hüquq mühafizə orqanlarında əlaqələr pozulmuşdu. Amma cinayətkar öz üzünü həmişə qoyur, öz dəst xəttini özü də bilmədən nümayiş etdirir. Azər Cəfarov, Əfqan Məmmədov kimi səriştəli mütəxəssislər bu izləri seçməyi, dəst xətti oxumağı gözəl bacarırdılar. Ümumiyyətlə, tamah niyyəti ilə törədilən cinayətlərdə bir ardıcıllıq olur. Yəni, bu ardıcıllıq həm cinayətlərin törədilməsində və yeni cinayətlərin törədilməsində özünü göstərir. Belə ki, ilk uğurlu dırnaq içərisində deyək, uğurlu əməliyyatdan sonra növbəti cinayətə, növbəti əməliyyata həvəs yaranır, meyil yaranır. Və bu meyildə növbəti cinayətin törədilməsi ondan sonraki cinayətin törədilməsinə gətirib çıxardır. Siyahıda adı olan Əntiqə Mirzəyevanın da daha bir müddət əvvəl eyni ilə Yezaveta Vasilyevna kimi müəmmalı tərzdə itməsi əlbəttə prokurorun və müstəntiqin nəzərindən qaça bilməzdi. Maraqlıdır ki, bu yaşlı qadın da tənha idi və məhz Atatürk prospektində yaşayır. Eynən Lidnova kimi. Əntiqə Mirzəyeva yaxın adamlarını itirdikdən sonra tək-tənha qalmışdı. Hər gələn qonağını hədsiz sevinclə qarşılayır. Kimdənsə xoş rəftar görmək, şirin sözü eşitmək onun üçün təsəlli idi. Bir müddət əvvəl özünə bir rəfiqə tapmışdı. Qızı yaşında olan bu qadın ondan yaşca çox kiçik olsa da söz söhbətləri tuturdu. Adətən qoca Əntiqə xala danışır, qız da qulaq asırdı. Elə vəziyyət yaranmışdı ki, bu qız bir neçə gün gəlməyəndə Əntiqə narahat olurdu. Bu qız Əsmər idi. Əsmər onun da qəlbinə girmişdi. Sonradan Blednovanın qəlbinə girdiyi kimi. Bu qadının elə bil anadan gəlmə peşəkarlığıdır. Bir rol oynayır artist kimi. Bir xoş sözə möhtəc insanların qılığına girir. Onlar bunu öz balası kimi istəyirlər. 1995-ci il iyunun axırlarında Əsmər yenə onu ziyarətə gəlir. Bu dəfə tək yox, Əmirlə. Qəsdən adam öldürmə cinayətlərində spesifik xüsusiyyətlərdən biri cinayətin qrup şəkildə törədilməsidir. Qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən törədilməsi halları daha çox rast gəlinir. İstinad edilən cinayət əməlində də bir qrup şəxs tərəfindən cinayətin törədilməsi müəyyənləşir. Burada təbii ki, icraçı və köməkçi funksiyasını yerinə yetirən şəxslər var. Həmçinin bu cinayətə dəstək verən və bu cinayətin növbəti halqası olan sifarişli qətl də var. Əsmər Ləmir yenə Əntiqə Mirzəyevanın mənzilinə qayıdırlar. Əllərinə keçəni yığışdırıb, qapını bağlayıb gedirlər. Ancaq bu cütlük tək qarət eləmirdilər. Onlar həm də qurbanlarının mənzillərini satırdılar.
Tamah niyetiyle qəsdən öldürme cinayetleri esasen müəyyən maddi tələbatların ödənilməsi, əmlak ələ keçirilməsi, pul ələ keçirilməsi və yaxud da əmlak hüquqlarının ələ keçirilməsi niyyəti ilə həyata keçirilir. Təcrübə həmçinin göstərir ki, tamah niyyətinə qəsdən öldürmə cinayətləri müəyyən borcun bağlanması, məsələn, kiməsə olan borcun ödənilməsi, kreditor borcunun bağlanması, həmçinin aliment borclarının bağlanması üçün müəyyən maddi nemətlər əldə etmək məqsədi ilə törədilən cinayətlərdir. Təbii ki, bunlar daha təhlükəli cinayətlər hesab olunur. Çünki burada insan psixologiyası, insan düşüncəsi mülklə, əmlakla, varidatla, maddiyatla insan həyatı arasında olan seçimi qoyur. Və təbii ki, hər birimiz bilirik ki, insan həyatı daha vacib nemətdir. Yəni bunu hər hansı bir maddiyyətə qarşı qoyula bilməz. Ona görə də bu qəbildə olan cinayətlər kifayət qədər təhlükəli cinayətlər hesab olunur və bu cinayəti törədən şəxslər də qanunvericinin tələblərinə görə kifayət qədər ciddi sanksiyalara məruz qalırlar. Beləliklə, Əsmərlə Əmirin daha bir dəhşətli cinayətinin üstü açılır. Onlar hər ikisi zavallı Əntiqə Mirzəyevanı da qətlə yetirdiklərini etiraf edirlər. Meydin bastırıldığı yeri göstərirlər. Həmin dövrün məcəlləsində deməli, şəxsin köməksiz vəziyyəti termini yox idi. Bu sonra 1 sentyabr 2000-ci ildə qəbul olunan müstəqil dövlətimizdə Azərbaycan Respublika Cinayət Məcəlləsinin ağırlaşdırıcı halda adam öldürmənin bir növdə şəxsin köməksiz vəziyyətdə. Əslində, bu qadınlar ikisi də köməksiz vəziyyətdə olublar. Onlar bir xoş sözə möhtacdırlar və aldadır, aparır bunu bağ evində. Orada rahat nəfəs alır, qadın elə bilir ki, öz evladını tapıb və bu anda onu öldürürlər, işgəncə verirlər ona, eləcə də o biri qadını. Etiraf edeyim ki, istintak davam edir verilişində bir çox cinayət hadisələrlə rastlaşmışam. Amma belə qəddar, amansız cinayətkarlara hələ rast gəlməmişdim. Bu adamları elə bil tamahla yanaşı, həm də vəhşi bir instinkt idarə edir. Təsəvvür edin, ahıl bir qadını öldürürsən və onun evinə sahib durursan. Hələ bunlar nədir ki? Gələcək istintaqımızda Əmir ilə Əsmərin daha dəhşətli cinayətlərinin izinə düşəcəksiniz. Gələn həftə, eyni gündə, eyni saatda istintaq davam edəcək.